Zülfiqari sədoş beşi, ışdı rada əv qıbunşi, batın üçün ona doğuşi, əv lulis çımız oğun. Bizim dilimizə biganə qalmasınlar, həm orada, həm burada. Oluşuz da bunun deli yola sərbəti. Və təəssüf qardam ki, siz sərbəti, qiyməti toluşun zınlənin. Toluşi zavuni uqati lozimi. Zavun xıravandi alami yaratmış işgarda, xıravandi alami xalq işgarda. Ana diliyim, kimi nənə dili. Nənə dili heç vaxtı yodur ki, bekardı, lozimli, niyə bekardı? Qeyri mümkün. Fars təmayüllü ifadələrin çoxluğu. Bu da Talış dilinin ən qədim dil olduğuna sübutdur. Lakin Talış dilində elə bir məxsusi, özünə məxsus xüsusiyyət var ki, Talış dilində hər iki sait, yəni iki səs birləşdi bir sözdür. Bu da Talış dilinin ən qədim dil olduğuna sübutdur, nümunədir. Məsələn, götürürsən, bir samiti qoyursan, məsələn, s samitin. Onun qabağına nə qədər sait varsa bir-bir qoyub götürürsən, hər biri bir sözdür. S-in qabağına o qoyursan, olur so. O-yu götürürsən, e qoyursan, olur se. E-yi götürürsən, ə qoyursan, olur sə. Sə yəni sər, se yəni üç, sə, se. Bu dilin ölməməsi üçün bu Azərbaycanın ən qədim sərvətidir. Azərbaycan, bütün özünə Azərbaycanlı, İranlı deyən bütün insanlar bu dilin ölməməsi üçün və onunla fəxr eləməlidirlər, onu inkişaf etdirməlidirlər. İranda da Talış dilində mətbuat olmalıdır, televiziya, radio olmalıdır ki, biz bütün dünyaya deyək ki, bəli, bizdən başlamışız olmalıdır və Azərbaycanda da Talış dilinə deməli, məhəbbət artırılmalıdır, onun qayğısına qalınmalıdır və onunla da biz nə eləməliyik? Erməni oradan deyir ki, bizük Qafqazda ən qədim xalq. Amma heç bir əsasları yoxdur buna. Amma Talış Azərbaycanlı kimi deyə bilər ki, bəli, sübut deyilər. Çünki Talış dilində baxırsan, Məkkə, yəni Muakə, ana şəhər. Kəbə, Kəbə Talış dilində həyat baca deməkdir. Ev həyat. Kə evdir. Bədəki evin həyatı. Kəbə. Talış dilində heç bunun o yan bu yanı yoxdur. Ola bilər, ərəbcədə o mənanı verir. Amma adamlar olub, ərəbdən soruşub ki, Məkkə mənası nədir? Məkkəddir. Və Kəbə deyib ki, Kəbəddir. Amma Talışca, Məkkə, Muakə, ana şəhər, ana ev, yəni birinci ev. Ona görə mən deyirəm ki, Adəm, bizdə sən də adamsan, mən də. Tuan Adəm eyn, mənən Adəm eyn. Talışda Adəm, elə Adəm eyn. Deməli, Talış Adəm deyir hamına. Amma başqaları Adəm deyəndə Adəm peyğəmbəri başa düşür. Biz isə adı adama da odam deyirik. Havo, havo da biz yuxu deyərik. Yəni, göylə yerin birləşməsindən bəşəriyyət yaranır. Bax, budur məsələ. Çıxaşanqı çüşünə tolşa doğum. Çıxaşanqı çüşünə tolşa doğum. Жыбызым торашуне толшазуғын. Атырыш савали бу, лаззатада партахоле лимуне толшазуғын. Арифунку хабабыстан бабуте, гөвхәре хаммавджуне толшазуғын. Құшпыда бабыл бұлі чич вотеда, Әвән вотта чымыз оғуны, Әвән вотта чымыз оғуны, Торшаз оғын, Әвән вотта чымыз оғуны, Торшаз оғын.